Salam edirəm hər birinizi və İsmaildən gələn qonaqlarını salamlayıram. Xoş gəlmişsiniz Bakıya. A los periodistas españoles también. Bienvenido aquí. Oyuna gəldikdə öncə bu oyun rəqib haqqında çox danışmağa ehtiyac yoxdur. Rəqibi hamımız çox yaxından tanıyırıq. Son 4 ilin 2 dəfə finalında iştirak etmiş bir komandadır və İspaniya çempionu olmuş bir komandadır. Son illər ümumiyyətcə öz belə deyək, oyun üslubu var, hansı ki bütün rəqiblərə çətinlik yaradır. Və belə inşallah oyunlarına baxırıq, analiz eləyirik. Hələ demək olar ki, bir gün də vaxtımız var, yenə futbolçularla daha yaxından tanış olacaq və rəqibi daha yaxından tanıyacaq. Və inşallah çalışacaq ən azından yəni yaxşı mübarizə göstərməyə və yaxşı oyun göstərməyə, yenə maksimum çalışıb öz düşündüyümüz oyunu meydanda göstərməyə.